Bugün Fitr bayramıdır. Allah bu günü hamımıza bərəkətli və mübarək qərar versin. Gözəl bir ayı geridə qoyduq. Həqiqətən bu mənada böyük bir itkimiz var. Əziz Peyğəmbərimizin bir sözü var idi bu aydan sonra. Deyərdi, Allahümmə la təcəlhu əxirəl əhdi min siyaminə iyyah. Ya Rabbəl aləm, bu Ramazan ayını axırıncı Ramazan ayımız qərar vermə. Peyğəmbər belə dua eləyərdi. Fə in cəaltəhu fəcəalni mərhumən və la təcəalni məhrumən. İşte birdən axırıncı Ramazanım olsa, məni məhrumlardan eləmə. Məni mərhumlardan elə. Yəni, İlahi və Rəbbim, işdi birdən mən ölsəm gələn Ramazan ayına qalmasam, bu Ramazanın feyzi ilə, rəhməti ilə mənim əhatəyə al. Məni məhrum eləmə onun rəhmətindən, bərəkətindən. Bu ay əlimizdən çıxdı. Həqiqətən sözün əsl mənasında itirdik. Yəni o günlər ki, bir ayə, bir Quran-ı Kərim idi, yuxumuz ibadət idi, bir nəfəsimiz Subhanallah idi. Elə bir ay ki, şeytan zəncirlənmişdi, əl qolu, belə bir vəziyyət idi. Amma getdi. Mən o ayın, Ramazan ayının fəziləti üçün bir dənə hədis deyim sizə. Bunu ilə hesab kitab eləyin ki, bu ay nə ayıdır. Məsumlar belə buyurur, Əyyuhən-nas, ey insanlar. İnnə hazə şəhr, bu ay şəhrun fəddalallahu alə sair şuhur. Bütün aylardan üstündür. Bu bir. Sonra deyir, kəfəzlina əhləl beyt, əhlil beyt əla sairin nəsi. Necə biz əhli beytdən siz, biz əhli beyt sizdən üstünük? Bizimlə sizin müqayisəmiz necədir? Sən hara, mən hara, onlar hara. Nə qədər fərq var. Deyir, digər aylar da Ramazan ayına nisbətdə o cür nədir? Başa düşdünüz fərqi? Bütün 11 ay hara, o bir ay hara. Bu ayın, bu günün adı fitirdir yerdə. Amma mənəvi səmalarda yevməl caizədir, mükafat günüdür. Bu ay hamınız gəlmişsiniz mükafat götürməyə. Mükafatları almağa gəlmişsiniz. Elə bil ayın axırıdır, maaş alırsınız. Bax, indi mükafat paylanılır. Nəzərə alın ki, indiki halıza da baxırlar, ha, müğayət olun. İndi istiğfarlar eləyin, şeytanı buraxmayın. Şeytan çox məlundur. Böyük işləri görər. İndi də gəlib. İndi də ala bilərsiniz rəhmət. İndi də qapılar açıqdır. Mələklər deyər ki, Uğdu ilə Rabbin kərim yu'til cəzil və yəğfirul əzim. Tələsün, bugün üçün deyilir. Tələsün, hara tələsün? Buyurur, böyük mükafatlar üçün tələsün. Tələsün, bugün böyük günahlar bağışlanır. İndi həm böyük günahlar bağışlanılır, həm böyük mükafatlar verilir. Əsas məsələ budur, qazandığımızı qoruyaq heç olmasa. Ramazan ayında nələr verdilər bizə bir Allah bilir. Onun qədr gecələri var idi ya, əvəz olunmaz gecələri. O ki, göz yaşlarının müqabilində Allah bizə nələr verir özü bilir. Nə mən bilirəm nə sən. Qazandıqlarımızı qorumaq lazımdır. Qorumaq çox mühümdür. Quran-ı Kərimdə bir ayə var. Həmən ayədə Allah bir qadının əhvalatını danışır. Həmən qadının əhvalatı bir məsələ çevrilmişdi ərəblərdə. O qadın nə eləyərmiş? Günortayacan bir toxuyarmış parçanı, bir nə isə, paltarı tutaq ki. Günortadan sonra açarmış. Toxuyardı, açardı. Toxuyardı, açardı. Ayə baxın, ayə budur. Və la təkunu kəlləti nəqəzət qəzləha min bə'di quvvətin ənkasən. O qadın kimi olmayın ha. Toxuyurdu, sonra açırdı. Yəni o əhdlər ki Allahla bağlamısınız, o xidmətlər ki etmisiniz, o ibadətlər ki eləmisiniz, sanki bir gözəl bir paltar toxumusunuz. Da Ramazan ayından sonra açmayın ha. Xarab eləməyin ha. Qazanmısınız. Qazandıqlarınızı qoruyun. Müğayət olağın, çox müğayət olağın. Neyniyək? İmanımızı, qazandığımız imanı qoruyaq. Necə qoruyaq? İman bir bitkiyə bənzəyir, bir ağaca bənzəyir, gülə bənzəyir. Gülün, ağacın, bitkinin bir bağbana ehtiyacı var. Həmən ağac nəzərə alaq, həmən iman ağacı diqqət istəyir, nəzarət istəyir və xidmət istəyir. Ağaca suyunu vaxtı-vaxtında verməlisən, budamalısan, qurdlardan qorumalısan, dibini belləməlisən. Yoxsa əks təqdirdə həmən ağac quruyar. Bu iman ağacı ki əkdik bu Qədir gecələrində, Ramazan ayında, bunu qoruyağın. Suyunu vaxtında verəyin, vaxtında dibini belləyək, qurdlardan qoruyaq. Çox mühümdür, çox diqqətli olağın. Çalışağın, diqqətlə yaşayağın həyatımızı ki, sonra peşman olmayaq. İmanı qorumaq çətindir. Niyə çətindir? Çünki içimiz istəklərlə doludur. Toqquşma gedir. O qədər istəklər var ki, toqquşur. Hərə bir şey istəyir. Bax, istəklərin toqquşmasından bir dənə misal çəkeyim. Açsan, yuxusuzsan, hansını seçərsən? Bu istəklərin toqquşmasıdır. Həm açsan, həm susuz, həm yuxusuzsan. Nəyi seçərsən? Adam var yuxunu seçər, adam var deyir, yox, acam, yeməyim. Hansı çox qələbə çalır, özün bilirsən. İstəklərin toqquşmasıdır. Ya misal başqa çəkim sizə. Dostlarla istirahət yoxsa idman. Adam var idman onun üçün o qədər maraqlıdır, getdi ye çayxanaya. Adam da idman onun üçün maraqlıdır, o istək. Oyun oynamaq, kitab oxumaq. İkisi də istəkdir. Kitabda oxumaq istəyən məlumatdır. Uşaqlar indi oyun da oynamaq istəyir, toqquşub. Qırğın gedir. Gətirdim mövzunu mənəvi məsələlərə. Sübhə qalxıb Allahla danışmaq, yoxsa isti yatağında yatmaq. Özdə qış. Məsələn, nəzərə al. İki dənə istək toqquşub. Fikir verirsiniz. Hərdən sual verirsiniz, niyə bildiklərimizə əməl eləmirik? Çünki istəklərimiz toqquşur. Bildiklərimizə niyə əməl eləmirik? İstəklərimiz toqquşur da. Nəfs bir şey istər, sən bir şey istəyirsən. Əql bir şey istəyir, toqquşma gedir. İndi iman o qədər güclü olmalıdır ki, hə? Ramazanda yığmışsınız da onu maşallah. İndi yaxşıdır, rahatdır. Bax, indi ibadətlərə nisbət süs deyilsiniz. Özünüz müşahidə edirsiniz. Güclənib bax iman. İstəklərə ziddinə gedə bilirsiniz. Mən neçə nəfərlə oldu ki, söhbətim oldu. Dedim, mən bu Ramazanda gecə namazını elədim, adət elədim. Adi vaxt məsələn biraz çətin idi. Dedi, mən gecə namazını elədim, adət elədim. Çünki iman gücləndi, daha yuxuya qələbə çala bildim. İndi bunu qorumalısan. Məsələ budur. Yoxsa istəklər yenə gecə, elə bilməyim qurtardı. İstəklər toqquşmasında kim kimdir özünü tanıya bilər. Bax, səni çox tərif eləyəcəklər, mənə çox tərif edəcəklər. Yol deyirəm sizə, istəklərinizə baxın, toqquşanda hansıdır? Allahdır yoxsa nə? Bu orada biləcəksən. Bir nəfər deyir ki, bir dənə dostuma dedim ki, zarafatla deyir, qayıtdım ona ki, inanırsan bir yuxuya 22 saat yatdım. Başımı qoydum o qədər yorğun, bir də ayıldım 22 saat yatmışam. Deyir, o ilk sualı bu oldu. 22 saatda heç yeməmdin? Həmən sualı ikinci dostuma verdim. 22 saat başımı qoydum elə yatdım. Onun sualı bu oldu. Bəs 22 saatda namaz qılmadın? Deyir, ikisini tanıdım. İkisini tanıdım. Onun zikri fikri yeməkdir. O fikirləşir ki, 22 saat yatıb bu yemək yeməyib. Bunun zikri fikri ibadətdir. 22 saat yatıb namaz qılmayıb bu. Sübhü qılmamışsa, onu da sən. Adamı sualları ilə tanı. Olur, gəlirsən səfərə ya. Səfərdən qaydanda yığışırlar başva. Baxın, suallarına baxın, nə verirlər. Yeməklər necədir oranın? Yemək çox maraqlandırır axı. Yemək, getdi birinci yeməyə. Biri sual verir, filan məsələ necədir orada? İndi filan məsələnin içində bütün suallar. İndi hər nə sual ver, onu salın orada, hə? Getdi. Biri soruşur, məsələn, oranın mədəniyyəti, o xalqın psixologiyası. Suallar, suallar sənin istəklərindən xəbər verir. İstəklər də qüdrətli olanda sən imanın zəifləyir, yıxılırsan. İman güclü olanda, iman güclü olanda qələbə səndədir. Qələbə səndədir. İman yolu gücləndi, qələbə səndədir. Adam da var ki, yox, Allahla o qədər bağlanıb və aşiqdir ki, onun dərdi zikri Allah. Hara gedib Allah axtarır. Hara gedər Allah axtarar. İlahi rəng axtarır. Biz xərabət əhliyik, meyxanələrdən çıxmışıq. Badələr nuş etmişik, peymanələrdən çıxmışıq. Bunun bir irfanı mənası var da, o şərabdan söhbət eləmirlər, o birisindən. Mənəvi şərabdan, mərifətdən söhbət edirlər, əhl-i beytə məhəbbətdən, Allaha olan eşqdən söhbət edirlər. Biz xərabət əhliyik, xərabət biz sonra deyirlər, aşiqlərin, ariflərin yığışdığı yer xərabətdir. Biz xərabət əhliyik, meyxanələrdən çıxmışıq. Mey, eşq, məhəbbət, əhl-i beytə məhəbbət. Biz oradan çıxmışıq. Badələr nuş etmişik. Peymanələrdən çıxmışıq. Biz mərifət şərabı, biz məhəbbət şərabını içmişik. Ona görə məstik. Ona görə məstik. Necə o birisi şərabın bir dənə xüsusiyyəti var. Bəzi adamlar niyə şərab içər? Unutmaq istəyir də nələrsə. İndi olan fikir odur. Amma Allaha olan məhəbbət elə bir məhəbbətdir ki, böyük çətinliyi də unutdura bilir səni. Səni bu mənada məst eləyir. O mənada insan Allaha yaxınlaşır. Bir də mənə sual verirsiniz, necə qoruyaq? Bax, bu imanı necə qoruyaq? Mən sizə, siz praktiki, bunlara qulaq asın, əziz izləyicilər. Praktiki 3-4 dənə əməl deyəcəm imanı qorumaq üçün. Edəyin inşallah, sübutdan da deyirəm sizə. İman necə qorunur? İlk öncə bunu deyim sizə, imanı qorumaq üçün ən mühüm məsələlərdən biri imanı artırmaqdır. İmanınızı artırın, elə qoruyacaqsınız da. Sən imanını artır get-gedə, dayandırma. Əlində qoruyacaqsan. Onun üçün elə qorumaq da var. Dayanmayın, imanınızı artırın. Bir hala gəlib çatar insan ki, imanını artır-artıra. Orada deyirlər, bir zövq var ki, heç yanda o zövqü duya bilmərsən. İman artandan sonra. Başqa bir ləzzət var. Bir artmağın yolu nədir? Quran deyir, İzə tuliyyət aleyhim ayatuhu zadəthum imanən. Quran tilavət eləyin, Quranı oxuyun və düşünün. Quranı oxuyub düşünmək insanın imanını artırar. Bir yol. Ayə dedim sizə, sübut olaraq. Bir yolu budur. Quranı bax, başladım, Ramazanda oxuyurdunuz da, düzdür. Şükür Allaha Ramazanda oxuyurdunuz. İndi eləyin, davam eləyin. Bismillah. Dayandırmıyor. Çünki o ayələr insandan danışır. Hərdən insan ki, məyus halında oturur, ay Allah, nə eləyəcəm? Görsən, ayə oxuyursan, və la təqnətu min rəhmətillah. Bu qədər məyus olmuyor. Allah insanla danışır. Niyə məyussuz? Hərdən insan belə deyə də tükənir, bilmir neynəsin. Allah deyir, İnnəllahə məəs sabirin. Mən səndənəm, sıxılma. Mən səndənəm, sıxılma. Narahat olmayın, Allahın qaydaları var. Orada ki, tükəndin, Allah nə eləyir? Allah deyir, mən səndənəm, həll olacaq. Allah qaydalar qoyur. Orada ki, hər yerdə qapılar bağlandı, o sizə bir müjdədir ki, Allah açmaq istəyir. Ləhu məqalidus səmavat. Açarlar ondadır ya. Bütün topu açar ondadır. Hidayət açarı, mənəviyyat açarı, dünyanın açarı, hamısı ondadır. Narahat olmayın. Hər yerdən qapı bağlansa da belə, orada çox neynəməyin, belə məyus olmayın. Tükəndüz bilin ki, köməyə gələcək. Biri gəldi, bunu deyim, bir dəfə demişdim, bu tərəfini izah verməmişəm bəlkə də. Biri gəldi, Məsuma sual verdi ki, balamı itirmişəm. Dedi, inşallah tapılar. Getdi, fırlandı, gəldi bir neçə gündən sonra. Dedi, tapa bilmədim, ay itirmişəm. Dedi, inşallah narahat olma, taparsan. Getdi, üçüncü dəfə gəldi, dedi, ağa, balamı itirmişəm, tükənmişəm. Daha bacarmıram. Ağa dedi, get evdədir. Getdi, gördü evdədir. Qayıtdı, gəldi, dedi, sən hardan bildin? Mən bundan belə başa düşdüm ki, onlar imamı o qədər də yaxşı tanımayıblar. Sən hardan bildin, bilmirsən hardan bildin, misal. O da ona uyğun cavab verdi. Dedi, bir dənə hədis var, oradan bildim. Dedi, nə? Dedi, Peyğəmbər özü deyib ki, haçan ki, ində finai səbir, səbir tükəndi, yətil fərəc, fərəc gələr. Allahın köməyi istisnasızdır. Tükəndin, köməyi gələr. Amma doğrudan tükən ha, yalandan özü tükənməyi, tükənən kimi göstərmir. Olur, biraz xəstə olur adam, üzünü elə aparır belə ki, ölür də. Heç nə olmuyor, o qədər də deyil. İndi biraz başın ağrıyır, bildiyi də Allah kömək olsun. Da belə yıxıla-yıxıla belə. Ona tükənmək demirlər, o yalançılıqdır. Onu bir-birimizə eləyərik, bir-birimizi də aldada bilərik. Amma Allah'a aldatmaq olmur. Allah görür ki, doğrudan ruhun o gündədir, yoxsa elə belə eləyirsən, doğrudan tükənəndə kömək gələr. Narahat olmayın. Birinci məsələ budur. İmanın artması üçün Qur'an-ı Kərimdən möhkəm yapışın. Bu bir. İki. Haçan ki çətinliklər gəldi, bəlalarla üzləşdiniz, aramlığınızı, müvazinətinizi itirməyin. Böhranlı zamanlarda o aramlığınızı qoruyub saxlayın. Böhranlı vəziyyətdə. Nə olacaq? Allah aramlığına görə sənə nə verəcək? İmanını artıracaq. Ayə baxın, ikinci ayə. Huvəl-ləzî ənzələhu's-səkinə fī qulubil mu'minin liyezdadu imanan ma'a imanihim. Qəlblərinə səkinə, aramlıq nazil oldu və bunun nəticəsi nə oldu? İmanları artdı. İman iman üstünə gəldi. Bu iki. Ona görə nemətdir əziz qardaşlar, biz bir-birimizə nemətik. Səbirli, təmkinli olsaq biri digərimizə nisbət, aram olsaq, müvazinətimizi itirməsə imanımız artar. Rabbi şrəhli sədri də budur. Qəlbimi geniş eləyən nə? Allah mən qəlbimi geniş elə ki, mən neynəmiyim? Tez büdürəmiyim, tez yıxılmayım. Hər xırda məsələyə neynəmiyim? Üzülməyim. Aramlığınızı qorusunuz çətinliklərdə, Allah imanınızı artırar. Bax, bu da iki praktik ayələr deyirəm də sizə. Həyatda tətbiq eləyin, inşallah yoxlayın, görürsünüz ki, belədir, yoxsa yox. Üçüncü məsələ. Amma üçüncü məsələ nədir? İman artırmaq üçün salih əməllər icra eləyin. Salih əməllər, yaxşı əməllər. Dayandırmayın. Da mənə bəsdir, kifayət edir, hərdən olur, da mən eləmişəm, süz eləyin. Görürsən, belə-belə danışıqlar olur da, mən elədim, elədim, süz gedin eləyin. Yox, sən heç eləməmsən. Ölənə qədər xidmət eləməlisən. Hədisdə var ki, buyurur, mən qəssərə fil əməli ubtuliyə bil həmmi. Əgər bir insan, boynuna düşən vəzifəni icra etməkdə süslük edərsə, qəlbinə qəm çökər. Deyə bildiyim maraqlı hədisdir, əziz qardaşlarım, dəyərli bacılarım. Maraqlı hədis deyirəm sizə. Hədis budur. Boynuma bir vəzifə düşüb. Hə? Məsələn, görürsən ki, bir nəfərin bir nəfərlə ünsiyyəti pozulub. Sən gəlib ona izah eləyə bilərsən, bu sənin vəzifəndir. Mənə neyimə lazım? O vəzifə eləməsən, qəlbimdə kədər yaranacaq. Deyə bildim? Hərdən sıxılmışıq, ha, özümüz deyirik, bu niyə sıxılıram? Bax, o vəzifələrimizi icra eləyə bilmirik deyənə sıxılırıq. Qəm elə belə gəlməz. Hüzün elə belə gəlməz. Boynumuza düşənləri icra etmədiyimiz təqdirdə qəlbimiz hüzündən, belə hüzünlərlə dolacaq. Vəzifən nədir? Bilirsən, icra elə də onu. Etmirsən, onu atır boyuna, bunun boynuna atır. Allah nə olur? Çəkir nəzərin, qəm qəlbivə dolur. Ona görə çalış ninə, öz boynuna düşənləri elə. Və demə da mənə bəsdir. Və edəndən sonra demə da mən çox eləmişəm, mən üstünəm başqasına. Hədisdə var, la tuhaddis li nəfsikə ennəkə fovqa əhəd. Heç vaxt demə özünə ki, mən buradakılardan üstünəm, bax indi izləyənlərdən üstünəm, yox demə. Da mən bu qədər xidmət eləmişəm, yox, elə deyil. Vallahi hərdən bir nəfər elə bir dənə xırda əməl eləyir ki, Allah qatında elə ucalar, bilməm nə ixlas qatı bura, nə rəng qatı bura, neyniyib, neynəməyib. Mən bunu həyatımda müşahidə eləmişəm. Heç bir söz nədir, bir dənə sizə bir söz deyim, baxın, hərdən o ümid eləmədiyimiz əməllər var, ona deyir, heç də verməzlər. Bilirsiniz nə qədər orada lütf, rəhmət, mərhəmət və feyz var? O deyir, sizə buna nə verərlər? Məsələn, deyirsən, güvənirsən, gecə namazına verərlər də, durmursan, gecə vaxtı namaz qılmırsan. Amma ondan çox bir dənə o əməl eləmirsən, çox xırda bir şeydir, belə də özün baxırsan, buna görə verərlər bu qədər. O qədər kiçilib əməl gözündə, Allahın gözündə böyüyüb. Allahın bir dənə qaydası var. Əməllərin kiçildiyi Allah gözündə böyüyür. Bu qaydadır. Digər məsələ, insan neynəsə, dördüncü, sonuncu, neynəsə imanı artar. Dörd də budur. Xanımlı kişilə eşidin və bilin. Düşünmək. Düşünmək. Fikirləşmək. Düşünmək böyük neymətdir. Allah əlimizdən almasın. Və özümün çox sevdiyi bir neymətlərdəndir, şəxsən özüm deyirəm. Mən hərdən məsələn kitab bağlayıram, başlayıram düşünməyə, oturmağa, fikirləşməyə. Hərdən olurdu, bir yer var burada indi yaxınlıqda, orada bir park var, mən orada gedirdim, özüm üçün gezirəm, düşünürəm, biraz ondan fikirləşirəm, qırağından da baxılır, necə bunun problemi var, müşkülü var. Dedim, narahat olmayın da, işiniz yoxdur mənimlə, mənim hər şey yaxşıdır qaydasında da, elə bir dərdliyəm. Düşünmək. Adam bir açıq havada deyana düşünə. Bu yaradılış haqqında, varlıq aləmi haqqında, Allahın adları haqqında. Ümumiyyətlə, Allahın işləri haqqında düşünün. Gör, Allah nə işləri görür. Heç adam inanmadığı hadisələr baş verir həyatda. Heç inanmazsan bu baş verir, amma baş verir. Ağlımın ucundan keçməzdi. Allah neynir? Allah zəifi eləyir əziz. Yalancı qüdrətlini eləyir zəlil. Allah nə işlər görür bu aləmdə mən bilmirəm. İlahi, sən doğrudan bizi təəccüb elətdirirsən bu aləmində. Oturun, vurun, çıxın. Bir insan bir gündə hara qalxdı? Bir insan bir gündə hara düşdü? Bir vaxt var idi, Bələmi Baura, adı var, tarixdə adı deyilib. Dua eləyirdi, müstəcəbud dəva idi. Dua eləyirdi, gəlirdi buna deyir, dua elə. Duanı eləyirdi, hacət qəbul olurdu. Xəstəsi olan gəlib, yəni sən dua elə, dua eləyirdi, qəbul olurdu. Bir müddətdən sonra Allah deyir, üzr istəyirəm. Dedi, o it kimidir. Hardan hara? Quranda deyir, it kimidir. Düşdü o həddə. Düşünün, fikirləşin. Nələr əlimdən çıxdı, nələr var idi, kimdə necə oldu, kimdə necə oldu. Bunlar haqqında çox düşünün. Ayə deyim sizə, Əl-ləzīnə yəzkurunəllah qiyamən və qu'uda. Bəndələrim var bəzi vaxtlar ayaq üstə, bəzi vaxtlar oturanda. Və alə cunubihim, uzananda. İnsanın 3 dənə halı var da, ya oturur, ya qalxır, ya uzanır. Yəni hər halda. Da 4-cü hal nə olacaq ki, oturursan, ayaq üstəsən, uzanmısan. 3 halın üçündə də. Neynir? Allah xatırlayır. Yetefekkerun fi xalqis semavati vel ardı. Yerin göyün yaradışı haqqını düşünür. Sonra nə deyir? Deyir, Rabbana ma xalaqta haza batila. Boş yaratmamısan bu aləmi. Fəqina əzabənnar. Bu cəhənnəm odunu ilə bizdən uzaq elə. Bizdən uzaq elə. Əbazərin ən böyük ibadətlərindən biri bilirsiniz nə idi? Əbazər. Hədisdə var ki, 2 dənə böyük xüsusiyyəti vardı. Məsum onu tərifləyirdi. Əbazərin 2 dənə mühüm xüsusiyyəti var idi. Nə idi? Əbazər çox ibadət eləyirdi. 2 dənə xüsusiyyəti var idi. Ət-təfəkkür və l-i'tibar. Biri düşünmə idi, bir də ibrət almaq idi. Həm düşünürdü, həm ibrət alırdı. Nəticə çıxardırdı. 4 dənə sizə əməl dedim. İmanı qorumaq da onun içindədir, artırmaq da onun içindədir. 1. Quran tilavət eləmək. 2. Salih əməllər icra eləmək. 3. Çətinliklər gələndə aramlığınızı, müvazinətinizi itirməyin. 4. Düşünmək. Amma Ramazan ayı hər halda yenə də əlimizdən getdi. O iftarımız, imsaklarımız, münacatlarımız, Coşan Kəbir duası, Əl-Qos, Əl-Qos, xəllisna minən-nar. Ya Aliyyu, ya Azimu. O böyük nemət əlimizdən çıxdı. Amma istəmirəm çox qəmlənək. Allahdan arzum budur ki, Allah gələn Ramazanı yaşamağı bizə nəsib eləsin. Biz gördük ki, keçən illər var idi, amma bu il yox idilər. Və hətta keçən illər bəzi insanlar oruç tuta bilirdi, indi var idi, tuta bilmədilər. Xəstəlik imkan vermədi. İndi gələn Ramazana da biz bilmirik necə olacaq, hansı vəziyyətdə olacaq. Ona görə neynəyək? Allaha istəyək gecə gündüz ya Rəbbəl aləmin, gələn ildə bizə Ramazan ayını nəsib elə. Bir də mən sizə bir söz deyim, bu da son sözüm olsun. Ramazan ayında oruç tutanda özünüzü elə aparmıyorsunuz ki, heç vaxt ki, yorulmusunuz. Bəziləri Ramazan ayının 23-dən sonra qədir qutardı ya, 3-cü qədir. Elə bir yorulmuşdu. Baxırsan, xütbələrə 23-cü çox baxırdılar, bir misaldır, amma özüm qardaşlar mənə deyir. Elə biraz süsləşmə gedir. Allah sizi bizi o halda gələk görməsin, bunu gələn il üçün deyirəm. Allah görsə ki, ya biz adam var, sahil bir dənə qutarsın. Gəlsin, qutar. Yiyib içməyə həmişə vardı. Yiyib içməyə onsuz həmişə var. Bundan həmişə yoxdur ki. Bunu gələn il üçün deyirəm. Heç vaxt Heç vaxt süsləşməyək. Ramazandan yorğun görsənməyək. Mənə aclıq bir tər, bu sözlər eləməyək. Yoxsa əlimizdən çıxar gələn Ramazan. Ki ümid edirəm inşallah diqqətli olarıq gələn Ramazan aylarında. Allahumma inna nes'aluke ve ned'uk bismikal azizil a'zam el ecellil ekrem.